Her birinizi hoş gördü. Neçə vaxtı yox idi ve artık bundan sonra eyni tempdə videolarımız devam edecek. Videonu beğenmeye, kanala abone olmayı unutmayın. Suallarla bağlı nesiller ve teklifleriniz olarsa aşağıda qeyd edə bilərsiniz. Güvən nəşrləri 11-ci üç uzaqlar mövzusundan artık devam edirik. Deməli, başlayırıq birden. Üç uzaqlar mövzusu birincidən. Perimetre 42'dir. Perimetre nədir? Tərəflərinin cəmi. Yəni x'ı, x plus 1'i ve x plus 2'ni topluyorum. Üçün topladıqda eləyir. X plus 3 bərabərdir 42. 3x bərabərdir 42'dir. 3 çıxanda edir. Deməli 39 ve x de beraber 39'u 3'e bölen de 13. Bizden x'ı soruşur. Cevap olur. C variantı. Devam edelim. Perimetri 34 olur. Yine 3'ünü de topluyoruz. 53x 2 ile 5'i toplayan da 7 beraberdir 34. 3x beraberdir 34'ten 7 çıxan da 27. X de beraberdir 27. 3'e bölen de 9. Bizden AB tarafını soruşur. Elə o da beraberdir 9'a. Suzağın tərəfləri 2, 3, 4 nisbətindədirsə, yəni 2x üstə gəlir 3x üstə gəlir 4x bərabərdir 18'dir. Topladıqda 9x bərabərdir 18, x də bərabərdir 18 böl 9, yəni 2. Bizdən böyük tərəfi soruşur, yəni 4 nisbətdə 10. 2'ye vursaq 4, 6, 8, deməli böyük tərəfi nəyə bərabərdir? 8'ə bərabərdir. Yenə 2, 3, 4 toplayan da gəlir 9x. Bərabərdir 27. O zaman x bərabərdir 3 olur. 2-ni 3-ə vuranda 6, 3-ünü 3-ə vuranda 9, 4-ü 3-ə vuranda 12. Bizdən də böyük tərəfi soruşur. Cavab olur C variantı 12. Böyük daxili bucaq. Üçbucağın daxili bucaqların cəmi 180 dərəcədir. 1x, 2x, 3x toplayan deyilir. 6x bərabərdir 180 dərəcə. X bərabərdir 180 bölü 6, yəni 30 dərəcə. Bizdən böyük bucaq, yəni 3 nisbətdə olan soruşur. 3 vuraq 30, yəni 90 dərəcə. Bucağı daxili bucaqları 2-3-5 nisbətindədir. Yine topluyorum. 10x cəmləri eləyir 10, 2-3-5-in cəmi. Daxili bucaqları bərabərdir 180, x bərabərdir 180, ona böləndə 18. Bizdən böyük bucağı, yəni 5 nisbətdə olanı soruşur. 18-i 5-ə vuranda cavab edir 90 A variantı. Bucağın bucaqları 3, 4, 11 ədədləri ilə mütənasibdir. Mütənasib və düz mütənasib anlayışları eyni şeydir. Topladıqda eləyir 18x bərabərdir 180, x bərabərdir 180 bölə 18 eləyir 10. Deməli 10'dur və böyük olduğu üçün 11 nisbətdə olanı 11 vuraq 10 cavab olacaq 110 dərəcə. X-ı tapın deyir bizə. Yenə daxili bucaqlar 3-ün cəmi bərabərdir 180, toplayanda olur 4, 9x bərabərdir 180, x də bərabərdir 20, bizdən ilə x-ı soruşurdu. Baxırıq 9'a. 9'da 3 bucağın daxili bucaqların cəmi yenə 35, 75 bu bucağı tapmaq lazımdır. Toplayanda eləyir. 3-cü cəmi 180 verməlidir deyə ikisini topluyuruq. Eləyir 110, 180-dən də 110 çıxanda 70. Qarşılıqlı bucaqlarda deyə o zaman burada 70 və cavab olur D variantı. Baxırıq suala. Burada deməli 50 desəm, ümumiyyətlə 3 bucağın, bak, kiçik 3 bucağa baxsaq, kiçik 3 bucağa baxsaq, kiçik 3 bucağa baxsaq, 3 bucağın bir xarici bucağı 50 dərəcə, içərdəki 2 daxili bucağa bərabərdir. Ona qonşu olmayan 2 daxili bucağı. Deməli, buranın 50 olması üçün, 50 olması üçün, bura nə qədər olmalıdır? Bura olmalıdır 20. Deməli, bir daxili bucağı 20, biri 80, biri də x. 3-ün toplayanda verməlidir 180. Onun üçün x nə olmalıdır? X də olmalıdır 80 dərəcə, yəni B variantı. İndi baxıram. Biz ABS-ni soruşuruq. C bucağı x plus 50'dir. A bucağı da 30 çıxaq x'dir. Bu bucağı tapmaq üçün ikisini toplayıb 180'dən çıxmalıyım. İkisini toplayanda x da islah olunur, x da islah olunur. Olur ikisinin cəmi 80. Deməli bura 100 dərəcə olmalıdır ki, 3 bucağın daxili bucaqların cəmi 180 dərəcə versin. 3 bucağın 2 xarici bucağı 112. 3 bucağın xarici bucaqların cəmi 360 dərəcədir. Bu üç ədədi topladıqda, yəni 110-u, 120-ni topladıqda və digər xarici bucaq da topladıqda verməlidir 360. Bəs üçüncü xarici bucaq nə qədərdir? Topluyuruq 230, 160-dan 230 çıxırıq, edib 130.
Xarici bucaq 150 isə, o zaman daxili, yəni qonşu 180-dən 130 sıxırıq, eləyir 50 dərəcə, yəni bizdən bunu soruşur, qonşu olmayan daxili bucaq. Yine iki xarici bucağı 120-100'dirsə, bunların cəmi 220'dir. 360'dan 220 çıxdıqda edir 140 dərəcə. Yəni xaricini tapırıq. Bəs onun daxilisi nə qədərdir? O da 40 dərəcədir. 180 çıxıq 140, yəni 40 dərəcədir. Bucağın iki xarici bucağı 120-110'dur. Yəni 330. O zaman digər neçə dərəcədir? 130. Bizə deyir ki, üçüncü xarici bucağı soruşur elə. Cavab olur 130 dərəcə. Bu həmin qaydadır. Üst bucağın bir xarici bucağı. Ona qonşu olmayan iki daxili bucağın cəminə bərabər. Yəni bu bucaqla mı bucaq? Qonşu bu C-ni götürə bilməli. Olmaz. Və AB nisbəti 3-4'dür. Yəni bura 3-i qısır, bura 4-i qısır. Bunların ikisinin cəmini nə verəcək? 140. 7x bərabərdir 140 və x bərabərdir 140 bölə 7, yəni 20 dərəcə. Ən böyük iti bucağın soruşur. 4 vuraq 20, yəni 80 dərəcə cavab olur E variantı. X-ı tapın deyir bizə. Deməli 2x 28'in xarici nə qədərdir? Yəni qonşusu. İstəsən çıxaq 28, 152. 152, 102 və 2 x-ın cəmi olmalıdır 360. 2x üstə gəlir 102, 100 bərabərdir 360. 2x plus 102 ilə 152-ni toplayan 254 bərabərdir 360 və 2x bərabərdir 360-dan 254 çıxanda eləyir 106. X bərabərdir 106-nı 2-yə böləndə 53 dərəcə, yəni A variantı. 3 bucağın 2 bucağı 80-50-dirsə, bu bucaqlara qonşu olmayan xarici bucaq 80-50-50-nin cəminə bərabərdir, yəni 130 dərəcə. Bucağın iki daxili bucağı 2-3 nisbətindədirsə, qonşu olmayan xarici bucaq 100-dürsə, o zaman bu 2-3 nisbətində cəmi 100-ə bərabərdir. 5x bərabərdir 100, x da bərabərdir 100-ü 5-ə böləndə 20, yəni B variantı. Bizə deyir, belə bir kəsəni sual verib. Bura 70 dərəcədirsə, yadımızda qalsın ki, bu daxili çarpazıdır, bunu bilirdik. Burada 70 dərəcədir. Və bizə deyir ki, AD tənbüləndir. Nəyin tənbüləndir? C, AB-nin tənbüləndir. O zaman burada 70 olur avtomatik. Deməli, bir daxili bucaq 70, bir daxili bucaq 75. O zaman digər nə qədər olur? 70 ilə 75-i toplayırıq. 145, 180-dən 145 çıxırıq. Olur 35 dərəcə. Bizə deyir ki, ACD bucağını tapın. Cavab olur. Səhv tapmışıq. Burada 75 olur. 75. Burada 75 olur. 75 ilə 75-i toplayanda eləyir. 150, 180'den de 150 çıxanda eləyir 30 dərəcə. Bucağın daxili bucaqları 3, 5, 7 nisbətindədirsə, ümumi nisbət olacaq 3, 5, 7. Ha, burada yadımızda qalsın ki, bucağın daxili bucaqları 3, 5, 7 nisbətindədirsə, digər hər biri 180'dan çıxmadıq. Digəri də olacaq, belə bir şey yazaq da, gəlin tapaq mən qaydansa deyim. 8, 15, 180'dan 15'e böləndə eləyir 12. Bucaqlar olur 36. Yəni 5'e vuranda 60 və 84. O zaman 7, 5, 3 olmalıdır. Səhv yadımda qalmayıbsa qayda. Və çıxanda da eləyir 144, 120 və 96. Bunun hamısını 12'ye bölsün. 12, 10, 8, nəzdən 2'ye bölsək 6, 5, 4. A variantı 6, 5, 4. Hələlik videonu beğenmeyi, kanala abone olmayı unutmayın. Başlayacağım növbəti videoda 20'den daha çok çəkim, yəni 50-60 sual izahını çəkə bilirim.